Salamu alaykum dəyərli şagirdlər. Kimya 8-ci sinif kitabında olan 12-ci mövzu var. Turşuların fiziki və kimyəvi xassələri. Bu mövzunun kitabda olan tapşırıqlarının həllinə baxaq. Deməli, birinci sualımız belədir. Qarışıqda təsir olmadı. NH3 ilə H2SO4 bizə mol miqdarlarını da verib, əmələgələn duzun kütləsini də verilib. Dəyərli şagirdlər, baxın, NH3 ilə H2SO4 iki şəkildə reaksiya daxil olacaq. Əgər bunların hərəsindən 1 mol götürsək, yəni hərəsindən bir mol dəməyəm. Birin birə nisbətində mol miqdarlarını götürsək H2SO4. Baxın bu duz alınacaq. NH4HSO4 alınacaq. Yox, əgər 2 mol NH3-dən götürüb və 1 mol H2SO4-dən götürsək, o zaman alınacaq NH4 2 dəfə SO4. Yəni normal duz alınacaq. Bizə də fikir verin 2-nin 1-ə nisbətində verilib. Deməli belə sıxı aşağıdakı reaksiya burada keçərlidir. Və indi, e, deməli alınan bu maddənin MR-nı hesablamaq lazımdır. Sadcə olaraq bu maddədən 0.5 mol alınacaq. Çünki bunun 2 molu ilə bunun 1 mol reaksiya daxil olundu, 1 mol bundan alınırdı. Amma bizə məsələmizdə 1 mol bundan verib, 0.5 bununla veribdi. Deməli avtomatik bundan da 0.5 mol alınmalıdır. Yəni biz 1 mol NH3-nün NH3 kütləsini hesablayacağıq. Bu 17-dir. 0.5 molda H2SO4-ün kütləsini hesablayacaq. 0.5 mol H2SO4. Bunun kütləsini hesablayacaq. Bu da 49 eləyəcək. Çünki sulfat turşunun MR-i 98 idi. Yarım molunda kütləsi olacaq 49. Aynı bunların kütlələri cəmini tapmalıyıq. Çünki reaksiyanın alınmadan kütləsi, reaksiyaya girmədin kütlələri cəminə bərabər idi. 17-ni 49-u toplayacaq. Bu da eləyəcək 66. Keçək ikinci tapşırığımıza. Reaksiya sxemini sxemni tamamlayın və FeSO4-ün əmsalını müəyyənləyin. Buradan alınacaq dəyər şərtlər alınacaq. Ferium xlor 2, üstə gəlirəm ferium xlor 3, üstünə gəlirəm H2O şəklində alınacaq. Bura 2 atacağıq, dəyərli şagirdlər. Sonra bura 8 atasıq, bura da 4 atasıq, bitdi. Ferium 4-ün əmsalını nə deyir bizə? Əmsal olacaq 1. 3-cü tapşırığımız hansı reaksiyada hidrogen ayrılmır deyir. Baxın, turşu ilə metaldan hidrogen alınması üçün şərt var. Yəni baxın, metal üstünə gəlirəm turşu. Alınmalıdır duz, üstünə gəlirəm hidrogen. Baxın, bu sxemlə reaksiyanın getməsi üçün şərtlər var. Metal bərabər ola bilməz. Kuprum, hydragerum, argentum, platin və aurum. Bu metallar ola bilməz. Bu metallar turşularda hidrogen ayırmazsa mümkün deyil. Onu ödə birinci reaksiyamız getdi, üçüncü reaksiyamız getdi. Sorum dahısı. Turşu bəs hansı turşu ola bilməz? Əziz şagirdlər, burada da turşu da bərabər ola bilməz. Bərabər ola bilməz. 1 HNO3-dür. Bir də H2SO4-ün qatısıdır. Baxın, bunlar ola bilməz fikir verin 4-cü də də qatı sulfat turşusu verilibdi. Bu ola bilməz. Ona görə düzgün cavabımız olacaq 2 və 5-ci. Bunlardan bəli hidrogen ayrılacaq. Keçək növbəti tapşırıqlarımıza. Bizə deməli XYZ maddəsi verilibdi. Normal şəraitdə onların aqreqat halları verilibdi. Qaz, maye, bək və su məhlulları turşudur. Ən əsası qazlara baxaq. Baxın, deməli X hansı ola bilər? X ola bilər 2, yəni HCl ola bilər. Ki bu qazdır, onun suda məhlul turşu adlanır. Və HBr ola bilər. Bu da qazdır, suda məhlul turşu adlanır. Yəni düzgün cavabımız 2 6 x üçün. Y üçün nə keçərlidir? Dəyərlərimə qoyum, bunlar çıxaq. Hə, e, maye olsun e, və məhlul turşu olsun. Baxın, bu HNO3 və H2SO4-dür. Yəni 4 və 5-dir. Sonra bir də bərk olsun bu Z-dir bərc olsun və məhlul turşu adlansın. H3PO4-n H3BO3, yəni 1 və 3-dür. Gəli 5-ci tapşırığımıza. 5-ci tapşırığımızda məhlul ağzı açıq saxlandı, kütləsinin dəyişməsi. Kütləsi azalır. Ən öncəlikən x-a baxaq, yəni kütləsi azalanlara baxaq. Digər şəkillər e, burada olacaq 3-cü, 2-ci, sonra 6-cı. E, niyə oldu bular? Niyə onlar 2, 3, 6 oldu? Baxın. Nitrat turşu davamsız turşudur. Qızdırıl azad çıxanda özünü parçalanır və kütləsi azalır. Buna görə nitrat turşusunu götürdük. H2SO3 ilə H2CO3. Bular da, ə, deməli, davamsız turşulardır. Azad çıxanda kütləsi azalır. İndi məsələ nədir burada? Əgər bizə turşunun kütləsi deyirsə, baxın turşunun kütləsi deyirsə, onda biz sadəcə altını götürəcəyik. Yox, ümumiyyətlə qabdakı maddənin kütləsinin dəyişməsindən söhbət gedirsə. Qabdakı maddənin kütləsi dəyişmir, bax bu H2 sisteməsi dəyişmir. Niyə dəyişmir? Tamam, bu parçalanacaq H2O-yı və sistemə 2, amma bunların heç biri qaz deyil ki, uçub getməyəcək. Onu görə baxın 3-ü gəlin götürməyik. 3-ü çıxdım burada. Aha, gələk y-də kütlə artır deyir. Kütləsi artmaq, baxın bu 1 və 5-ə aiddir. Niyə 1 5-ə aiddir? Y-də 1 5 yazıram. Səbəb nədir? Çünki e, qatı sulfat turşusu və ortofosfat turşusu bunlar higroskopik maddələrdir. Yəni kənərdən suyu udurlar. Onurda nə edirlər? Bunlar e, kütləsi <coughs> artır getdikcə. Hə, gəl Z maddəsinə. Z maddəsində vəziyyət necə olacaq? Nədir? Kütlə dəyişmir. Ona görə biz HCl-i götürə bilərik və H2SO3 götürə bilərik. Tamamdır. HCl-i biraz qızdırsaq, HCl qaza ayrılacaq. O başqa məsələ. Amma hər, əgər bizə sadəcə qazı saxlamaq deyilir, yəni qızdırmaq falan demirsə, o izdə bunu götürəcək. H2SO3-də də parçalanır, amma qabın içində qalır. Heçsənə qaçıb getmir. Ona görə kütlə dəyişməyəcək. Ə e, dəyərli izləyicilər, diqqətinizə görə təşəkkürlər. İnanıram ki, inşallah sizin üçün faydalı bir video oldu.